Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Tanınmış müğənni Manaf Ağayevin tibbi ərazi bölmələrini idarə etmə birliyindən təbib yüksək vəzifə tutan oğlu Elçin Ağayev işindən kənarlaşdırılıb. Mətbuatas günün sesinfoya istinadən xəbər verir ki, Elçin Ağayev təbibin monitoring və daxili təhqiqat departamentinin rəhbəri postunda çalışıb. Onun vəzifəsini itirməsinə səbəb isə ölkənin qərb bölgəsindəki tibb ocaqlarının birində baş verən qalmaqal olub.